Rusiya prezidenti Vladimir Putin ölkəsinin xüsusi xidmət orqanları tərəfindən aradan götürülə bilər. Bu təhlükəyə görə o, öz mühitini və təhlükəsizliyini daim dəyişir. Bunu Ukraynalı ekspert Ali Radanın Milli Təhlükəsizlik və Müdafiə Komitəsinin məsləhətçisi Ivan Stupak deyib. Putin üçün belə bir ssenari o zaman mümkündür ki, onun mövcudluğu Rusiyanın bir çox yüksək rütbəli məmuruna maniyə yaratsın. Onlar əvvəllər şəxsi təyyarələri ilə Nitsaya uçub, Monakoda kazinoda oynayıb qaydırdılar. İndi elə bir şey yoxdur. Pul çoxdur, amma onu xərcləyə bilmirsən. Vəziyyət generallar üçün kritik olanda ola bilsin ki, belə bir qərar qəbul eləsinlər, deyə ekspert bildirib. O, qeyd edib ki, yaxın gələcəkdə Rusiyanın hərbi sektorunda yüksək vəzifəli şəxslər arasında səsküylü istefalar və təsadüfi intiharlar ola bilər. Bu, Ukraynadakı müharibə zamanı Rus qoşunlarının uğursuzluqları və məğlubiyyətləri ilə bağlıdır. Federal Təhlükəsizlik Xidməti mütləq onlar üçün milyardlarla dollar vəsaitin mənimsənildiyi barədə hekayələr tapacaq. Rusiyanın müdafiə naziri Şoygu isə sona qədər vəzifəsində qalacaq, çünki onu əvəz edəcək heç kim yoxdur. O, Putin üçün çox sərfəlidir. Şoygu idarə olunur və heç bir siyasi ambisiyası yoxdur. Putin qorxur ki, xüsusi əməliyyatın uğursuzluğuna görə Şoygunu vəzifəsindən azad etsə, yeni rəhbər təhlükə yaradar. Təbii ki, Putin buna imkan verə bilməz, deyə Stupak qeyd edib.